Şəhər nəqliyyatı. Lissabon, Portuqaliyanın paytaxtı, ən böyük şəhəri və əsas limanıdır. Lissabon dünyanın ən qədim şəhərlərindən biri, Qərbi Avropanın isə ən qədim şəhəridir. Şəhərin şimal hissəsində Portela havalimanı yerləşir. Lissabonda 1959-cu ildən metro fəaliyyət göstərir. 56 stansiyadan ibarət metro xəttinin ümumi uzunluğu 44,2 kilometrdir. Qədimi, sarı rəngli tramvay isə bütün dünyada Lissabonun qeyri-rəsmi rəmzi kimi tanınır. Popülarlığına görə sarı tramvay yalnız Londonun qırmızı avtobusları ilə rəqabət apara bilər.